Gözlərimiz həyatımıza işıq salan ən qiymətli xəzinəmizdir. Göz sağlamlığımızı qorumaq üçün isə hər şey özümüzdən asılıdır. Vaxtında peşəkar həkimə müraciət edərək gələcəkdə rastlaşacağımız göz xəstəliklərinin qarşısını ala bilərik. Mən də bugün gözlərimin müayinəsi üçün Azərbaycanın ən tanınmış həkimlərindən olan cərrah oftalmoloq Benjamin doktora müraciət etdim. Hələ öz səhhətimdə doktor, hər vaxtınız xeyir olsun. Hoş geldiniz. Benjamin doktorun yanına gəlmişəm. Doktorumuz artıq Azərbaycanda məşhur doktorlardandır və öndə gedən doktorlardandır. Sözün düzü verilişində oldu doktor. Söhbətimiz əsasında, sonra da səhifəsinə daxil oldum, baxdım. Yəni o qədər məndə güvən əmələ gətirdiniz ki, doktor. Çox sağ olun. Mən də çalışacağam ki, etibarınızı doğruldu. Ümumiyyətlə öz səhifəm idarəsində də, çıxışlarda da mən çalışıram ki, daha çox elmi cəhətdən insanlara çatdırım və vaxtında xəstəliklərini haqqında xəbərdar edeyim ki, sonradan gecikmələr olmasın insanlarda. Yəni, öz xəstəlikləri haqqında, göz xəstəlikləri haqqında məlumatlı olsunlar. Elmi, təcrübə, həm də ki sizin təhsiliniz, yəni bunların hamısı çox önəmlidir. Evet. Üçü bir arada olanda, bir də ki insanlıq, gözəl xasiyyət, gözəl qarşılama hamısı insanda etibar yaradır və niyə də ki belə bir doktorun yanına müraciət etməyək? Sağ olun. Mən bugün güvənlə gəldim. İnşallah ki müayinələrimi də görəcəksiniz. Yəni tam təbiidir. Adətən səhifəmizdə reklam görürlər, amma bu bir reklam deyil. Özümə etibar etmişəm doktora və müayinələrimizi indi görək. Gülbiyə xanımla hər tərəfli müayinə etdik. Göz təzyiqini, gözün qırıcılıq fokuslarını hamısını müayinə edəndən sonra aşkar oldu ki, görmə faizləri yaxşıdır. Sadəcə yaxını görmədə problem var. Təzyiqlər yüksək çıxdı. Ona görə də mən əlavə müayinələri göndərdim. Buynuz qışasını yoxladım. Bu buynuz qışanın qalınlığını göstərən xəritədir. Nəyə görə yoxlayıram? Çünki buynuz qışa qalın olanda yalancı olaraq təzyiqləri yuxarı göstərir. Əgər həkim sadəcə təzyiqə yoxlayıb dərman versə, o zaman səhv olacaq. Çünki bu buynuz qışanı yoxlamalı, ondan sonra təzyiqi dəyərləndirməlidir. Buynuz qışa qalın olanda təzyiq aldadıcı yuxarı göstərir. Demək istədir təzyiq yuxarı deyil. Sonra buynuz qışa qalın olanda aldadıcı təzyiq göstərir. Və göz sinirlərini yoxladım ki, bir də göz sinirlərində necə zədə olar. Bu da yaşlı göstərdiyinə görə sinirləri demək ki, normal daxilindədir. Zədə olanda qırmızı, sarı göstərir. Həm gözün arxasını, həm gözün ön tərəfini, hər şeyini yoxladıq. Hər tərəfini yoxladıq ki, Gülbiyə xanım gözləri heç bir zaman problem görməsin. Doktor, bir hər zaman da görsün. ki problem yaşayır allergiya ilə bağlı da. Yəni bu da ki birbaşa gözdə yaranır. Necə ki digər Allergiya əslində gözün xəstəliyi deyil, allergiya orqanizm xəstəliyidir. Orqanizmin immun sisteminin həssaslığı deməkdir. Sadəcə burada tətikləyici faktorlar var. Havadakı pollusiya və tozluqlar. Kimdə ki immun sistemi biraz aqressivdir, biraz həssasdır, o insanlarda allergiya daha çox özünü göstərir. Və birbaşa gözdə özünü göstərir. Gözdə də göstərə bilər, dərdə göstərə bilər. Məndə gözdə göstərir. Hər də bir orqanda göstərə bilər. Gözdə də göstərəndə daha çox onun əlamətləri bəzən də quruluq kimi olur, batma, qaşınma, göynəmə, günəşdən, işıqdan qorxma, sulanma da olur. Məndə qızarır doktor və qaşınma verir. Su axır. Qızarma da necə olur? Həssaslıq formunda. Yəni ki, tutaq ki, külək dəyəndə, su dəyəndə gözdə həssaslıq fonunda qızarır. Dərmanlar yazılır. Allergiyanı tam götürmək olmur, amma müvəqqəti sakitləşdirmək olur. Ona görə də biz həm tabletka veririk, çünki bu allergiya orqanizmin xəstəliyidir, təkcə gözün deyil. Ona görə sistem dərman vermək lazımdır, orqanizmə təsir edir və gözdə yüngülləşdirici damcılar veririk. Sağ olun doktor, təşəkkür edirəm. Sağ olun. Bir də gözü oxumamaq olmaz. Nə qədər qaşınsa da gözü oxumalıdır, gözü zədələyirsiniz. Sağ olun doktor, Xoş çox gəlmişsiniz. sağ olun. Siz də çox seviləcəksiniz, siz mənə etibar etmişsiniz. Sağ olun doktor. Sağ olun. Biraz yorulma. Gözlərinizə yaxşı baxın, onlar həyatınızın aydınlığını təmin edir.